Gördüyünüz LG markalı paltaryan müştərinin şikayəti odur ki, qapı açılmır. Gördüyünüz kimi yoxladım, qapı açılmır həqiqətən. İlk halda siz nə edirsiniz? Əgər mənim tez gəlib çata bilmirəmsə, bu ayaqqabı ipini götürürsüz. Adi ayaqqabı ipidir. Bu ilə arasından salırsınız, özünüzə tərəf çəkirsiniz, qapı açılır. Bunu sizə öyrətdiyim üçün heç olmasa bir dənə sağ ol yorumlarda yazarsınız. Paltaryanla bağlı suallarınız var, yenə də yorumlarda yaza bilərsiniz. Təmirə ehtiyacınız var, yenə yorumlarda yaza bilərsiniz. Nömrə səhifədə var, zəng eləyə bilərsiniz. Bu əlimdəki nə idi? Ruçka. Bəli, bu qapını sökəcəm, artıq ruçkasını dəyişəcəm, sonra yoxlayacağam, görəcəksiniz necə özü əllə sakit açılacaq. Bu ruçkanın dilidir. Bunun arxasında bax bu gördüyünüz ruçka var. Bu qırılıb görürsüz, qırıq-qırıqdır. Hal-hazırda təzə ruçkanı yerinə qoydum. Şuruplarını bağlayıb paltaryanın üstə ustanovka eləyəcəm. Ruçkanın qırılma səbəbi haqqında bir dənə məlumat deyəcəm. Deməli, ruçka niyə qırılır? Ruçka ona görə qırılır ki, siz vaxtından öncə paltaryan yuyub qurtarmamış dəfələrlə ruçkanı yoxlayırsınız ki, görüm açıldı mı, görün açıldı mı, görən açıldı mı, görən açıldı mı. Hər dəfə ruçkanı boşuna dartdığınız zaman zədələnir və zədələnir, günlərin bir günü qırılır, əlinizdə qalır. Ona görə gözlüyün paltaryan qapısı tam buraxandan sonra bir dəfə vurun, açılsın. Hal-hazırda paltaryanın ruçkasını dəyişdim. Petlərin üstünə ustanovka eləyib paltaryanın üstünə yoxlayacağam. Diqqətlə axıra qədər baxın ki, siz də bunu görəsiniz. Artıq gördüyünüz kimi qapı ruçkası dəyişildi. Qapı da gözəl yerində açılır. LG markalı paltaryan müştərinin Belə. şikayəti odur ki, qapı açılmır. Kimin paltaryanla bağlı nə sual var, nömrə səhifədə var. Ruçka dəyişildi. Hazır. İzah